Odlar Yurd Universiteti və Azərbaycan İqtisadçılar İttifaqının təşkilatçılığı ilə işğaldan azad edilmiş ərazilərin sosial-iqtisadi inkişafı ilə bağlı tədbir keçirildi. Tədbir Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə başladı. Tədbirin moderatoru, İqtisad Elmləri doktoru Professor Elşad Məmmədov bildirdi ki, tədbirin əsas məqsədi işğaldan azad edilmiş ərazilərdə və ümumilikdə ölkə ərazisində milli iqtisadiyyatımızın dayanıqlı və eyni zamanda qabaqlayıcı inkişafı üçün elm ictimaiyyətinin konseptual baxışını həyata keçirmək. Elşad Məmmədov həmçinin bildirdi ki, Azərbaycan dövləti azad edilmiş ərazilərdə ölkəmizin dayanıqlı iqtisadi inkişafının təmin edilməsi istiqamətində çox mühüm işlər reallaşdırmaq niyyətindədir və bunun üçün artıq bu ilin dövlət büdcəsindən 2,2 milyard vəsaitin ayrılması nəzərdə tutulub. İlk olaraq onu qeyd etmək istərdim ki, bugün Azərbaycan üçün dövlət başçısının da qeyd etdiyi kimi prioritet idarə etmə siyasəti nöqteyi nəzərdən keyfiyyətcə yeni yanaşmanın tətbiq olmasından ibarətdir. Düşünürəm ki, təsadüfü deyil ki, ölkə prezidenti son çıxışlarından birində qeyd etdi ki, məhz işğaldan azad olunmuş ərazilərdə formalaşan sosial-iqtisadi və bütövlükdə dövlət idarə etmə modeli digər bölgələrimizdə də tətbiq üçün bir örnək olmalıdır. Və ona görə də hesab edirəm ki, məhz yeni yanaşmalara, dövlət tərəfindən strateji planlaşdırmaya söykənən, həm ərazi, həm məkanca məhsuldar qüvvələrin şaxələndirilmiş şəkildə balanslı yerləşdirilməsinə söykənən bir iqtisadi modelin tətbiqi həm işğaldan azad olunan ərazilərin, həm də bütövlükdə milli iqtisadiyyatımızın dayanıqlı inkişafı üçün zəmin yaratsın. İqtisad elmləri doktoru, professor, alim, millət vəkili Ziyad Səmədzadə isə bildirdi ki, azad edilmiş ərazilərdə məhsuldar qüvvələrin yerləşdirilməsi və inkişaf etdirilməsi sxemi hazırlanmalıdır. Bu, ən vacib məsələlərdən biridir. Hal-hazırda Azərbaycanın Qarabağ bölgəsinin tarazlı inkişafı üçün konkret addımlar atılır. Cənab Prezidentin müvafiq tapşırıqları var, müvafiq strukturlar bu sahədə işlər aparırlar. Ən başlıca məsələ bu potensialı bir yerdə cəmləşdirmək, fikir ayrılığına yol verməkdir. Çünki Qarabağ bizim çox əziz diyarımızdır. Orada tikilən hər bir müəssisə, becərilən hər bir sahə ilk növbədə ölkənin milli maraqlarına cavab verməlidir, səmərəlilik prinsiplərinə cavab verməlidir. Əgər biz son 10 ildə dünya iqtisadiyyatında, son 10 ildə ölkənin iqtisadi potensialını 2 dəfə artıracaqsa, bu artımın xeyli hissəsi Qarabağ rayonunun hesabına əldə ediləcək. Qeyd edək ki, tədbirdə bir çox iqtisadçılar və professorlar iştirak edirdi.